Şamaxının Meysəri kəndində 2-ci üzüm və şərab festivalının açılışı olub. Festivalda üzüm emalı və şərab istehsalı zavodlarının müxtəlif çeşidli şərabları nümayiş etdirilib. Şərabçılıqla bağlı müxtəlif tədbirlər, şərab degustasiyaları, yarmarkalar, yerli və beynəlxalq ekspertlərin iştirakı ilə sommelye kursları təşkil olunub, qonaqlar Azərbaycanda şərabçılıq və şərab istehsalı tarixi haqqında məlumat xarakterli təqdimatlar nümayiş olunub. Festivalda uzun illərdən sonra ilk dəfə olaraq Qarabağda Tuğda yetişdirilən Azərbaycanın ən qədim yerli texniki üzüm sortu hesab olunan Xındoqnu üzüm sortundan alınan yüksək keyfiyyətli qırmızı süfrə şərablarının təqdimatı da baş tutub. Xındoqnu üzüm sortu Azərbaycanın ən qədim yerli şərab üzüm növlərindən biri hesab olunur. Bu üzüm sortundan yüksək keyfiyyətli qırmızı və çəhrayı şərablar alınır. Biz ümid edirik ki, ilk dəfə bu festivalda təqdimatını keçirdiyimiz Xındoqnu şərabları milli brendə çevrilərək tezliklə dünya şərab bazarında öz sözünü deyəcək. Festival çərçivəsində Yerli Şərab İstehsalı Müəssisələrinin Üzümçülük İnstitutu, Üzümçülük və Şərabçılıq Assosiasiyası, eləcə də Turizm Sənayi nümayəndələrinin iştirakı ilə Azərbaycanda şərab turizminin perspektivləri mövzusunda dəyirmi masa keçirilib. Həmçinin festival çərçivəsində musiqili proqram və müxtəlif əyləncələr təşkil olunub. Sərgi, əyləncə, piknik, suvenir, kulinariya kimi zonaları olan festival ərazisində ziyarətçilər yerli və xarici istehsalçıların şərab məhsullarını dequstasiya edə, həmçinin bəyəndikləri məhsulları ala biliblər. Əvvəllər biz bu festivalları paytaxtda görürdüksə, bunun hal-hazırda digər rayonlarımızda da bu tipli festivalların keçirilməsi həm rayonlarımızın tanınmasında, eyni zamanda xarici qonaqların, turistlərin bura gəlməsində, bizim adət-ənənələrlə tanış olmasında üstünlüyü vardır, faydası vardır. Azərbaycanın şərab işlərin birliyi, inkişafı əsas onu görmüşük. Bir də əlavə deyəcəkdim ki, ümumiyyətlə bu tədbirin birliyi və məhribançılığı görmüşük. Çox rahatdır, çox şad biz burada olmuşuq. Dövlət Turizm Agentliyi və Şamaxı Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən festivalın məqsədi yerli üzüm və şərab istehsalının təşviqi, Azərbaycanda üzümçülük və şərab istehsalı tarixini və bu sahədə görülən işləri geniş ictimaiyyətə çatdırmaqdır. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.